Əziz Musa yaradıcılığından bir damla, ürəyimsən. Sən mənim ömrümün dan ulduzusan, sən mənim baharım, güllü yazımsan. Taleyim, qismətim, arzularımsan, ətirli gülümsən, tərs çiçəyimsən. Mənim günəşim də, ayım da sənsən, Tanrıdan verilən payım da sənsən, sözüm də, nəğməm də, hayım da sənsən, su tək, hava kimi sən gərəyimsən. Sənsən bu dünyada sevimli yarım, sənsən müjdə dolu xoş bir baharım, sənsən şanım, balım, şəkərim, barım, başımın tacısan, sən bəzəyimsən. Ömrümün, günümün yaraşığısan, sən gün işığısan, ay işığısan, heç zaman solmayan cənnət bağısan, canımsan, ruhumsan, sən ürəyimsən. Mənim istəyimsən, mənim amalım, yol ver, ürəyində ömürlük qalım, ölüm qabağında qadanı alım, gözümün nurusan, göz bəbəyimsən. Yoxdur bu dünyada tayın əvəzin, vallah tamaşadır hüsnün bəzəyin, ilham pərisisən şair əzizin, mənim naz qəmzəli bir mələyimsən. İlham pərisisən şair əzizin, mənim naz qəmzəli bir mələyimsən.